Sentyabrın 1-dən oktyabrın 31-nə qədər ölkəyə idxal edilən kartofun gömrük tarif dərəcəsi 2 dəfə artırılıb. Məlumata görə bununla bağlı Nazirlər Kabineti qərar verib. Qərar əsasən ölkəyə idxal edilən kartofun gömrük rüsumu məhsulun gömrük dəyərinin 30% həcmində olacaq. Bundan əvvəl kartof üçün idxal gömrük rüsumu 15% olub. Rüsumun artması ilə bağlı iqtisadçı ekspert Vüsal Əhmədova Kanal 13 öz fikrini bildirib. Bildiyiniz kimi Kənd Təsərrüfatı Nazirliyinin rəsmisi açıqlama yayaraq bildirdi ki, bu il ölkəmizdə 53 min hektar ərazidə kartof bitkisi əkilib və dolayısıyla 900 min ton məhsul götürüləcəyini qeyd etdi. Məhz bu tariflərdəki 2 qat artımı da bununla əlaqələndirdi. Ancaq onu demək istəyirəm ki, Azərbaycanda insanların qida rasionuna çörəkdən sonra ikinci məhsul məhz kartofdur. Belə olan halda yalnız istehlak tələbatı məhz 1 milyon 200 min ton təşkil edir Azərbaycanda. Yəni, bura biz toxumluq və heyvandarlıq üçün istifadə olunan kartofu daxil etmirik heç. Əgər həqiqətən də bu rəqəmlərə inansaq, yəni məhz 900 min ton məhsul olacaqsa və bu məhsulun tamamı istehlak üçün veriləcəksə, bu da ki, mümkün deyil, yenə də əhalinin 75% istehlak tələbatı ödənilmiş olur. İllik isə bildiyiniz kimi 200 min ton kartof idxal olunur ölkəmizə müxtəlif ölkələrdən. Bu da edir istehlak tələbatının haradasa 16%-i. Yenə də gördüyünüz kimi burada 9%-lik bir istehlak kəsiri mövcuddur. Belə çıxır ki, nə istehsal, nə də idxal yerli tələbatın ödəmir. Ona görə sual yaranır ki, ödəmirsə bu tarif artımı nə üçündür? Hansı məqsədə xidmət edir? Rüsumun artırılmasının heç bir mənası yoxdur. Heç bir mənası yoxdur. Əksinə, bazarlarda qiymət artımı yaranacaq. 1 hektar ərazidə kartof əkimi üçün hesablamalara görə 3160 manat vəsait tələb olunur. Və 1 hektar ərazidən də ən yaxşı halda 15 ton kartof məhsulu götürmək olur. Belə çıxır ki, 1 kilogram kartofun maya dəyəri 20 qəpiyə başa gəlir. Hal-hazırda bazarlarımızda 1 kilogram kartofun qiyməti 50-60 qəpiyə arasından dəyişir. İndi bu 2 qat rüsumların artırılmasından sonra artıq 1 kilogram kartofu biz minimum 1 manat ala biləcəyik. Yəni, kifayət qədər artım olacaq. Ona görə də demək istəyirəm ki, xalqın büdcəsinə də uyğun deyil bu artım.